Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov Belarusun Rusiya tərəfində müharibəyə qoşulması məsələsinə münasibət bildirərkən deyib ki, Belarusun Rusiya tərəfindən müharibəyə girməsinə biz hazırıq. Lakin Belaruslar ora çoxlu sayda Rus əsgəri kimi 3-200-lə getməkdənsə evdə qalmaları daha yaxşıdır. Onun sözlərinə görə Ukrayna Belarusu açıq təcavüzə sövq etməmək üçün hər şeyi edir. Stat, Belarusu açıq təcavüzə sövq etməmək üçün biz əlimizdən gələni edirik. Biz nə baş verdiyini də başa düşürük və Belarus aerodromlarından nə qədər təyyarənin getdiyini də bilirik. Və düşünürük ki, indi özünü Belarusun lideri adlandıran adam buna getməyəcək. Amma o bircə addım atsa, onun əsgərlərindən biri sərhədimizi keçsə, biz cavab verəcəyik statın sonu. Qeyd edək ki, 3-200 həlaş olmuş hərbi qulluqçuların cəsədini dəfn yerinə hava daşınmasında istifadə edilən kərtik koddur.